Değerli izleyiciler, bir daha selamlar ve saygılar. Programın ikinci bölümünde bulunduğunuzdayız ve söz o noktada kalmıştı ki, bize karşı paralel hareketler, öz mesuliyetleri, yani hükümetten aldığı mesuliyetleri, ister farz opozisyondan, Kürt terörlerinden, onların puluna, onların medyasına, onların parasına düşük düşen insanlar ve birbaşa Güney Azerbaycan Milli Mücadelesini alışveriş alanına, pazarına kimi düşünen adamlar bu tür fırsatlardan da suistifade edirlər. Bunlar da tabiydi, yani bir başa da çok da acayip gerab bir şey der. Biz onlarla danışırıq, bunları milletimizin daha ayık olması için dile getirdik. Yoksa bunlar bizi neye inecekler şey? Birçokları bu hareketlere karışıklar. Vardı adamlar, vardı bu önüne Cumhur İslam'ın öz içinde, onların planları üzere. İran ihtilatının devrim muhafızları, Sipahi Pasdaran'ın hifazetinin buyrukları, onların öğrettikleri Çin misafirliğinde yer alanlarından burada söhbət elədik. Bunlar hatta diyelim tanıdığım yakın adamların da burada dile geldi. Ama bunlar neyi dediler? Milli Hareket'e bunlar ne kadar bir kodaya saldırsalar, Milli Hareket daha da günü günden güclenecek ve güclenir de. Bunlar da hamısını deşifre edip de yavaş yavaş hamısını atacak qırağa. Bu hareket tüm bir tane insanı hakların üstünde bina tuttu, azatlıklar üstünde bina tuttu. Topraklarımızın, öz milletimizin özüne kaytarılması ve felaketten kurtarılması doğrultusunda attım attığı için bu herkes bu hareketi karşı çıkabilmeyecekti. Yani bütün insanlar sadakatiyle, sevgisiyle, vətənsevər insanlara karşı kim çıxa bilər ki? Ola bilər, insanlar öz evlerinde otururlar, ama görsən evlere oğur da düşür. Ama bu oğurlar insanları evinden edə bilməz ki, gəlib bir şeyden götürüp kaça bilərlər. Apası desək, bu adamlar da, yani paralel hərəkətlər de, Cumhuri İslam'ın nəfini olsun, pula, şöhrətə, qorxuya, düşük insanlar olsun, bir şey kəhəb götürüp kaçıp gedəcəklər. Ama o ev qalacaqdır. O evde olan samimiyet, o evde olan yaşam bu gibi hadiselerle azilip gitmeyecek, yok olmayacaktı. Yani o ev sahibi ve evdeki, o evde yaşayan insanlar ki bizim Azerbaycan Türk milleti olsun, buna izin vermeyecekti. Niye? Onlara karşı bir tedbirler düşünmesi lazım. Mesela eve bir oğru düşür, gelir ve bir kamera yerleştirirler. O oğrunu tespit edirler. Bakın, ya gedirlər, sonra adamı şikayet edirlər, məhkəməyə çəkirlər, onu belə həbsə belə atdırırlar. Ya oğurladığı malı geri alırlar. Yani bunlar qaça bilməzlər ki, bugün nerede qaçsınlar, yarın da qaçsınlar, o bir gün məhkəməyə çəkiləcəklər. Fərq eləmir dünyanın hansı nöqtəsində olsun, onun o zərərin qarşılığını verəcəklər. Alınacaq yani, bu qisas qiyamətə qalmayacaq. Bunu herkes inanmış buna. Burada, bəli, olur. Deyirəm ki, üzücü hallar da olur. Güney Azərbaycandakı şəhərlərdə yaşayan bizim Milli Hərəkət dostlarımız da zaman zaman narahatçılıqlarını bizə göndərirlər, mənim özümə dəfələrini göndərirlər. Bir, iki deyil. İnanın bir həftədə bəlkə 50-60 mən o qayğılardan, o özləmlərdən, o tərəddüd etmələrdən eşitmişəm. Ve bir başa Mehmet Bey, bunların hamısını, bu evi koymacının burada filan şehirde bilen şuar verdiler. Öyle dostlarımız var, çok çok hevildiler. Apaçığı deyim, tənqid edirəm. 20 ile yakın 15 ilde hareketlerdir. Hevillikler bu noktada ki, bir de mesela filan şehirde bir tane Farsi şuar verildi. Mercber dediler, diktatör dediler. Hatta faslardı. Yok kardeşim, niye faslardı? Bu millet 200 ildir asimilasyon siyasetinin altında, 100 ilde tapdağı altındadır, təhqir altındadır, faslaşdırılmışdır. Ve bir taraftan da bütün medyaların hamısında səslənən bir tane şuardır, məcbər diktatör. Bizim için onu alışkan olduğu için dile getirir. Bəli, onların içinde sinsi şuarlar da vardı, buradan oraya nəm canım fəda eylem deyənler de vardı, 5-10 kişi. Nəm oradan oraya Kürdistan səslendirənler de vardı, solcu. Təbiidir, milletin hamımızı tertemiz milletçi değil ki. İçinde her tip adamlar var, hükümet adamı vardı, onların da öz bazı adamların sizin düşüncesi o kadardı. Bazen yeni hareketi gelip de hele milli hareketi tam anlamıyla başa düşmüklər, bunlar da vardı. Hele yolların seçmeyen adamlar da vardı ki, hansı tarafdan ses kessə onun səsinə ses verəcəkdi.
qalıbdı, meydanda kimin səsi daha yüksək səslə səslənəcəkdi? Daha qalıbdı, o meydanı kim rəhbərlik, liderlik eləyəcəkdi, ondan asılıdır. O səbəblə də bəlkə tənqid özümüzə qayıdır. Bizə qayıdır ki, evdə oturmuşuq, hələ başlayırıq, görürsən nə olur? Hələ başlayırıq ki, meydanlara çıxdıq, bizim söz səsimizi duyacaqlar, bizim səsimizə səs verəcək millətimiz ya yox? Bu tərəddüdlər də vardı. Bu tərəddüd edən adam, təbii ki, başına gələn bəladan sorumludur. Bu sorumluq tapa bilməzsiniz boynunuzdan. 20 il, 30 ildir, 25 ildir hərəkətdəyim və böyle nə görürüm, səssiz qalacağımsa, ilk başta millətimizin boynunda məsuliyyət yox. Bizim boynumuzdadır bu məsuliyyət. Çünki bu hərəkətə biz sahib çıxmamız lazımdır. Uzundur, bu hərəkəti tanıyan, tanıttıran bizik. Millətimiz təzə bizi duyur. Millətimizə gərək biz tanış eləyək ki, yaxşı qardaşım, biz İran içində federalizmlə, nəmnəmlərlə, şahsılıqlə, fars opozisiyonla bizə heç bir imkan verilməyəcəkdir. Səbəbi də budur. Eşikdə fars opozisiyonun düşüncəsi budur, tavrı budur, davranışı budur. Bizim ana dilimizə belə baxır, bizim coğrafiyamızı başqalarına pay vermək istəyir və özünə də əsgərləri vardır, bizim içimizdən də seçibdir. Azərilədən tut, tabiqlar danışdıq, yaşar həqiqət qurulardan tut beləyəsinə geçkinə. Bu nə deməkdir? Bu deməkdir, biz daha da güclü, daha da hərəkəti sahib çıxmağa addım atmamız lazımdır. Bizim içəridə, şəhərlərdə Məmməd Bey sürəkli adamlar tutur. Geçənlərdə məsələn adam dostumuz mənə telefon açıb ki, hə, xoy da bilirsən, 3-400 nəfər adam tutuqlayıblar bir gecədə. Deyirəm, tamam, mənim əlimin də oradan qırıqdır, internetdə kəsikdir, hətta o filtreşkən nə düz işləmir. Kimə də zəhər vuram, bu qoy tapa bilmirəm, yəni internetləri yoxdur, internetdə olanda heç danışmaq da olmur. Tamam, sən ki bu imkanı yaradabsan, əlində bu imkan vardır, tamam, de görüm o 3-400 nəfərdən, 3-4 nəfərim bir adın deyə axı. Oradakı adam mənim rahat telefonla danışa bilərsən. Yazışa bilərsən, emailləşə bilərsən. Xoq, tutuqlan adamların da adını bəlli edin ki, biz də çıxaq deyək, bir qədər adamın tutuqlanı baxaq. Məsələn, 300-dən 3 nəfərin tapmışam axı. Bu məsuliyyətsizlikdir, qardaşım da. Dostum, canım, ciyərim. Vaxtı, mən deyirəm, yaxın adamlarımı deyirəm, ha, bu sözləri onlara demişəm, buradan da səslənirəm. Kim bu işi görəcək? Nə yaxsı bir dənə, məsələn, Kürtdən çıxanda, biri bir yaralanda yiyəcək bütün fas medyası hamısı bəli elər də bə. Enər. O adamlar film yığırlar, o adamlar imkan yaranırlar, o adamlar ad ortaya qoyurlar və çıxırlar neyin, nə deyirlər biz bayıyorsan bu sənətlərlə dayanmaq bu cürdür. 3-3 tapmışıq, 300 yazırıq. Amma bizimkilərin 3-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 
tutuklandı da ilk o birinci haftaydı. 1600 nəfərin Təbrizdə tutuklanmasını xəbər verdi. İndiyə kimi Güney Azərbaycanda baxın ki 1000 nəfərin adını indi 4-5 min nəfərdən 6-7 min nəfərə deyirlər. 6-7 min nəfərdən 600 nəfərin adını biz bəlli etməmişik. Edəməmişik. İhmal da bəşmişik. Bəli ola bilər bunun %10-u, %20-si İstəmirlər sürgün başlarında belacılar, gizlədirlər, istəmirlər hatta da öyle tamam %20'si yok. Ya bunların %93'ü belə deyil. Niye bunlar biz ortaya çıxada bilməmişik? Bir şeyler bizden asılıdır. Aman bu ki biz güclü deyirik ya güclü yok. Aman çalışmırıq. Yani herkes öz alanında çalışmır. Şahdan bir nəfərin xəbərini aktarmaq, bir nəfərin xəbərini yaymaq. 10 nəfərə təzdəndən xəbər vermək anlamındadır. Onun ətrafiyanın o bilgiyə sahib olduğunda qardaşım bizim familiyi, bizim dostumuzu tutublar. Biz oturaq evdə, o da bir qeyrətinə dəyir. Amma biz bunları axtarmırıq, biz bunları gündəmə gətirmirik. Sonra da deyir ki, düşmən bizə saldırır. Bəli saldırar. Saldırar qardaşım, düşmənin əsin psixolojisi, düşmənin fəlsəfəsi nədir? Nahakkın fəlsəfəsi nədir? Haqqı əzib keçməkdə. Zalimin fəlsəfəsi nədir? Məzlumu ayaqlayıb keçəcəkdir. Tamam, məzlum da duracaqdır, onun ayaqlarının altına əyiləcək, deyəcək, gel çıx mənim kəlləmə. Xoba, nə oldu? Bu məzlumun haqqıdır da, haqqıdır çıxalır kəlləsinə. Əgər biz istəyir bu zalimdən qurtulaq, bu zalimdən qurtulaq, bu diktatorluqdan qurtulaq, öz millətimizi azad və özgür yaşam vəd etdiyimiz kimi ona çatdıraq, gerek kollarımızı sırmalıyıq.
Gelen bazı işleri biz görürük. Tam milletimiz de ürəyə qızınsın, ürəyə istinsin desin, baxın, evlatlarımız meydandadır. Atan adamımızda çıksın da bize bir qodada yanımızda dursunlar. Ama çıkmazsa, gelir diğerlerinden canım feda edin. Cehennem ondan canına feda edin olsun. Ama Azerbaycan'a da ne olur? Bizim görevimiz nedir? Düşünmemiz lazımdır. Benim görevim, senin görevin, herkesin elinden gelen işçi. Ve işler, ilgide kiçicici işler var. Birinde herkes bilir familinde kim tuturubdur. Çünkü onun ailesinin haberi var. Eğer haberin yayılmayıbdır, kardeş, o korku sen yay. Bu sükutu sındırmak lazımdır. O ailenin yanında olmak lazımdır. Gidip korkma, beladır, biz kazanacağız. Bu destorlu yıkılacak diyeceksin. Onun ailesine özgüven verirsen, onun ürəyini hissedeceksin. Ürəyini gidip o ailenin yanında durmak, familinde, dostunda, tanıdığında. Bu da mı zor işti? Zor değil ki. Eğer narın nurun işe görmek, bu narın nurun işleri helgelerdir. Bir zincirin helgeleridir. Birbirimizin yanında durmağı öğretir bize. Sonra bu zincir birleşince bizim millet olduğumuzu ortaya koyur. Bize saldırırlar, bazı saldırırlar. Bakın benim Mehmet Bey, sözü vereceğim size. Biliyorum ki bu hafta ben size de göndermiştim. Bir neçe dostlarımıza gönderdim. Dikkatleri lazım, etmeler lazım. Azerbaycan Birlik Harekatı diye bir tane beyanıya verilir İran isimde. Bəli, aziz milletimiz. Bölümleri otururlar. Güney Azerbaycan'da biz Azerbaycan Birlik Hərəkatı diye devlet kurmağa çaba gösterirler. E-mail koyuluyor oraya. Gəlin burada ad yazdırın. Ve bütün təşkilatlar da geçsinler. Sonra biz filan yerde saat meydanında bilmem hansı yerlerini müşahhas edilir. Biz orada devlet kuracağız. Baxın, dikkat edin sözü. Göyünə qədər gülün, göyünə qədər əsa. Sonra yazmışam 892 nəfərdən təşkil tapacaq. Bunun 613 nəfəri Təbrizdən olur. Və bütün təşkilatlar gələcəklər orada öz əsasnamələrini gətirəcəklər. Onlara icazə verəcək, geçsinlər özlərini reklam eləsinlər. Sonra gəlsinlər o təşkilatda oylamaya və məclis təşkil tapsın. Və bunlar devlet təşkil verirlər. Məmməd bəy, devlet təşkil verir Təbrizdə adam və özü də Təbrizdədir. Öz e-mailini yazıyor, öz adıyla gəlib işler görür. Sonra sabah bir günü de deyirlər tutuklandı. Bilmirəm tutuklandı ya tutuklanmadı. Bilmirəm indən hoteldədir ya zindandadır. Xəbərim yoxdur. Adını da gətirmirəm burada. Ama bir qədər oyunbazlıq ve e-mail vermək ola bilər. Məmməd bəy bir çox adamla gidə götürə bu adamını e-mail göndərir. Hə, mən də bu təşkilatda varam. Mən də bu devlətçilikdə varam. Kim istəməz devlətçilik? İstəyər. Ama bu oyunlar haradan su içir. Ve sonra bütün təşkilatları hamısında elini altına alıp bu diyecekti o zaman gelin. Bu diye. Hala Güney Azerbaycan'ı boş ver. Günleri yiyeyim. Mən o əzayib nöqtəsidir Mehmet Bey. Çünkü mən səhradakı təşkilatlara, Qaşqayı yurtdaşlara da deyir ki siz de əsasnamələrinizi amad edin. Hududunuzu, fikrinizi ortaya koyun. Ve sonra gelin biz çağıracaq geleceğiz Təbrizdə. Orada biz sizin əsasnamənizi qəbul edəcəyik. Ve siz de neyini bir təşkilat kimin çalışmaya başlayacaksınız. Baxın, bunu bir çox insanlar görür. Bir çox insanlar bunu gözün önünde görür. Bu bildirişleri, bu beyaniyeleri görürler. Bunlar kimdiler? Bu paralel hareketler hardan su içirlər? Biri eşikdə bu işi görür mü? Bir içeride ama çox apaçıq öz adıyla, şöhrətiyle, öz şəkliyle çıxır bu işleri görür. Və sonra onun milli hərəkətdə adam tutuklanıbdır deyə sonra da çıxacaq deyəsə, görürsən, mən bu işi gördüm, ilk görən mənəm, qəbəs hərəkatın lideri də mənəm, haqq alanıram, niyə zindanına da düşmüşəm, amma bilmirəm zindanın arasında, hansı oteldə, hansı yerdə bu həbs alacaqdır. Məmməd bəy, sizin sözünüz də yandırır, oradan mənim sözlərimə və bundan da hətta bu haqda da sizdən eşitmək istəyirəm. Yəni bu paralel hərəkətləri birbaşa və sonuz da Məmməd bəy yadından çıxmasın ki, millətimizə umutsuz olmasın da. Bunları hamısını deməkdə bunları deşifre etməyə yəni çalışırıq. Zaman ayırıq buna deşifre etmək üçün. Yoxsa biz gözləyib bundan hamısından bir çox bunlardan çox orqanizə olmuş, arxalarında media olmuş, arxalarında pul, hər nə imkanlar yaranmış, devletlerden imkan yaratmış adamları, qrupları deşifre etmişik. Bu narın nurunu da deşifre edəcəyik ki bunlara örnekleri burada size dilə gətirdim. Buyurun Mehmet Bey. Sizden Mehmet Bey,
Məsbət, çox sağ olun. Elə dediyiniz kimi, burada kimsəni biz qorxutmuruq. Biz öz gücümüzə inanırıq. Güney Azərbaycan Türk milləti zaman zaman öz gücünü demək olar göstərməyi başarıbdır. Və mən, biri məndən ələn soruşsa, deyəcəyim ki, iynə ucuza bunda şübhəm yoxumdur ki, biz bunu başaracaq, biz Güney Azərbaycanın bağımsızlığını qazana biləcəyik. Bunda şübhəm yoxumdur. Amma indi niyə bu sözləri deyirik? Baxın, bunları da demək lazımdır. Biz gözlərimizi bugün dörd açmalıyıq. Əziz izləyicilər, mən elə birinci bölümün son dəqiqələrində də dedim, elə fərq eləmir, Məsud bəy, sizin vırdığınız misal mordində də mən bu sözüm sadiqdir. Gözlərimizi dörd açmalıyıq. Nəcür ola bilər, bir nəfər Təbrizdə öz adı ilə, öz müşəxəsatı ilə, deyə mən bir dənə müstəqil dövlət qururam, müşəxəsat, sən deyən kimi e-mail adresin verə, məclis harda qurulacaq adresin verə, demək olar, kabinə harda oturacaq adresin verə, bu adam ya gərək biraz o məğzdə, bilmirəm, məyub ola ki, məyub deyil, mən bu adamı çox qəşə tanıyıram, məğzdə məyub deyil, yaxşı. İttifaqən, nəcür deyim, təhsilkərdə bir adamdır və bilgili bir adamdır. Bu adam qətən əqəbmandəyi zehni deyil, açıqcası burasını deyirəm. Ya gərək indi mən qalmışam, ya gərəyim mən demirəm. Millət öz desin, nə mənə ola bilər ki, bir nəfər dura Təbrizdə otura, sonra da deyə mən e-mail yolluyuram, tez olunun 800 nəfər ki, mən təyin eləmişəm, mənə pəyam verin, içizdən mən seçəcəyəm və dövlət quracaqım. Bu bir məsələ. Sonra gəlirik elə bayaqçı misalımı deyirəm, Məsud bəy, baxın, o adam, mən cinə də deyirəm, sən gəlirsən, o adamı seçirsən ki, öz səsin ola, ki, bu adam hələ sənin varlığını qəbul eləməyibdir. Bu adam hələ Cumhur-i İslaminin demək olar, o çərçivəsindən eşiyə çıxa bilməyibdir, ta bu ləhsiyəcək. Bu adam neçə ay qabaq durdu, bir dənə istori paylaşmışdı, bir dənə mətləb paylaşmışdı ki, İranda sansor yoxdur. Məsud bəy, burada danışdıq fikir eləyirəm. İranda sansor yoxdur. Dəlli nə mənə idi? Dəlli bu idi ki, mən nə mənə kitab aparmışam, mənimkilərə mücəvviz veriblər. İndi sən mənim əziz həmvətənim, əziz Güney Azərbaycanlı, bacım ya qardaşım, fərq eləmir, çünki elə xanımlardan da, ağalardan da, mən çox gördüm. İttifaqən gəlirsiniz, Məhməd Rəhmanifə, əziz ustadımız vardır, döhtür, demək olar Albayraq ya Rəhim Baqqal Əsxəri əsli adı, ki, ya Albayraq adında, bizim ikimizin adımızın yanında bu adamın da adını durursuz ora yazırsınız. Bir, həmən elə o Akbayraq, mən aldı dedim, üzr istəyirəm, çün o qabaqçı adıyla daha yaxşı tanıyıram, bu əzizimizi, tarixçi yoldaşımızdır, yaxşı. Bu adam təzə hələ bir ay üstündən geçməyib ki, durdu bəyaniyə verdi, dedi, mən kitab yazmışam, kitabımın içində deyiblər, Azərbaycan adını geçsiləsən. Sən burada deyibsən ki, məsələn, Azərbaycan tarixi İslamdan öncə filan dövrlərdə belə ilə, səncə onu siləsən, Azərbaycan adı o dövrlərə gətməyəsən. Amma özləri 2500 il bundan qabağa İran adı qullana bilərlər, heç müşkülü yoxdur farslar. Amma çün burada söz qonusu Azərbaycandı ki, siləsən, gətirməyəsən. Bu ələnən bir ay bundan qabaq elan eləyir ki, İranda sansor var. Yaxşı, mən zaman zaman bu televizyonda demişəm, İranda sansor var, yəni buna hamı bilir İranda sansor var, yeri gəlsə mənim kitablarımı verilmiş olan o islahiyyələri, yeli Məsud bəy, sənin öz kitabın başına nə onu gətdilər o şeir kitabını, deyibsən də bu televizyonda. Axı bu bir nəfər, iki nəfər deyil ki, siz indi gəlirsiniz bu iki nəfərin yanına, ki deyirlər, İranda sansor var, fərza, mən işim yox, orada heç farslığa ötürüb gəlib bizi seçməyəcəklər. Yaxşı, fərz eləyək, da işdir, qəzad elə gəldilər, elə sənin o yazdığın üç nəfəri seçdilər. Fərz eləyək, da. Yaxşı, gedəcək ora. Cənab Rəhim Bəqqal Əsxəri duracaq orada, deyəcək, İranda sansor var, mənim kitabımın içində Azərbaycan adı olduğu üçün mücəvviz vermədilər, İslamdan öncəki tarixlə. Tamam. Məhməd Rəhmanifər duracaq orada, deyəcək ki, İranda sansor var, mən filan kitabımı belə elədilər, Behman kitabımı belə elədilər, ya dostlarımın kitablarımı belə elədilər. Tamam.
Bu adam da çıxacaq orada deyəcək ki, İranda sansor yoxdur. Mən hər nə yazdım, indiyəcəm mücəvviz almışam. Sən də bu adamı öz nümayəndən, öz təmsilçin, öz səsin olaraq gətirirsən. Bu bir iki nəfərin adının yanına yazsan. Məsud bəy, əsas söz buradadır. Fərq eləmir. Bak, kiçik-kiçik olaylardan. Bir nəmsi millətimiz gözünü dörd açmalıdır. Bəli, həman adam sabahlamısı görsə şərait mühəyyadı, səndən, məndən, nə cür deyim, Rəhim Bəqqal Əsxərdən, Bəqiyyədən daha Azərbaycançı olacaqdı. İşim ondan yox. Çünki bir Cumhuri İslami bərqərardı, Cumhuri İslamiçidir. Bəli, sabah olacaq Azərbaycançı. Tamam? Amma siz bunları görməlisiniz. O mention yazan əziz dostlarımız. Baxın, bu bir dən sadə deyə bilərsiniz, bir dən postun altıdır. Bəli, vaqən bir postun altı olur, mənim vecimə deyil. Çünki zaten orada bizləri seçməyəcəklər. Yox, mən gələcəyimizdən qorxuram da eyni halda. Yəni, əgər bizim millətimiz bir belə sadə olalar, bir belə o məsələlərin dərinliyinə varmayalar, həssas olmayalar, bizim başımıza çox zatlar gələ bilər. Tərəf Güney Azərbaycan milli fəalı adına çıxıb gedib də Almana, Güney, neçə seyirde elə tutuqlanıbdır, baxmayaraq ki, onun belə tutuqlanmalarının heç birində mən Güney Azərbaycan məsələsi görmürəm. Amma Güney Azərbaycanda gəlib zaman-zaman rəhmətli Həsən bəy Azərbaycanın sağ əlində oturub əşi saldırıbdır. İşim ondan yox. İndi də bir şəhər adına kanal telegramısı vardır. Kanal telegramısına gedin baxın. Axı da adam istəmir Məsud bəy bir-bir adlarını deyə. Gedin onun kanal telegramısına baxın. Mən adı boş verin. Bayaq dedim, bugün Məmməd Rəhmanifər askırır da diqqət elə. Yaxşı, Məmməd Rəhmanifər deyəndə özümü deyirəm, siz hamıya diqqət elə. Baxın, gün Məmməd Rəhmanifər kanalında nə mənə paylaşdı. Bu adam ki, gəlib filan şəhrin adına kanal telegramı açıbdı, orada nə paylaşır? Bir dənə türkü Azərbaycansı şuar onun kanalında yoxdur. Mərd mihən abadı ki, şahçıların şuarıdır kanalında paylaşır. Günü büyün, Məsud bəy. Şahçıların şuarıdır, fəqət özdə şahçıların şuarıdır, mərd mihən abadı. Yaxşı, onu kanalında paylaşır, amma bir dənə Azərbaycan şuarı orada paylaşmır. Özü də sabah birisi gün söz-sözə, əlan burada mən adını çəksəm, sabah birisi gün hər yerdə zat qoyacaq ki, mən 35 seri tutuqlanmışam. Mən Azərbaycansıyam. Qardaşım, tamam, adını çəkmirəm, Azərbaycansısan. Sabah bir daha sənin kanalına baxacağım. Arzu eləyirəm, bir kəlmə Azərbaycan kəlməsində sən o paylaşdığın şuarların içində görəm. Mərd mihən abadiyi arzu eləyirəm, sənin kanalında görməyəm. Çünki Mərd mihən abadiyi mən Mənotoda görəm, İran İnternəşnalda görəm və Riza Pəhləvinin tərəfdarlarının içində görəm. Bir Azərbaycançı milli fəala yaraşmaz. Bugün nəmsə Almanda iddia edirsən ki, mən Azərbaycan üçün buradan çıxıb getmişəm. Yəni, məsələ bir dənə deyil, elə fərq eləmir. Sonra tərəf gəlir, deyir, filan şəhərdən Behman yerəcən canən fədai İran, sonra da deyir, biz Azərbaycanıq. Xub, mən nə deyirəm burada? Mən deyirəm, əziz millətimiz, mən demirəm biz bunlardan qorxuruq ki, Məsud bəy, sən çox gözəl deydin. Biz öz gücümüzə inanırıq, biz Azərbaycanımıza inanırıq, biz Azərbaycan millətinə inanırıq. Tamam? Biz bilirik ki, Azərbaycan milləti bu 120 il keçmişindən yetərincə dərsə alıbdır. Biz bilirik ki, Azərbaycan milləti bugün nəmsi təzədən gəlib o mərkəzə, farslara ya behmankəslərə inanmayacaqdır. Bunu bilirik. Amma deyirik millətimizə ki, ayıq olun. Sabah bu adamı sızdıracaqlar, inanın gələcəkdir, da nə deyim bu hərəkətdə, Abbas lisanından daha Azərbaycançı olacaqlar. Mən onu deyirəm. Ondan daha Azərbaycançı olacaqlar. Və siz də keçmişi görməsəz, o ləhsə inanarsız. Niyə deyirəm inanarsız? Son əlan Instagramda bir dənə sadə bir səhifədə ki, bir dənə beynəlmiləli təşkilat qopdu, görürəm ki, inanırsız. O adam ki, iddia edir, İranda sansor yoxdur, onun adını gətirirsiniz
kitapları sansür olunan adamların yanında yazırsınız ve deyirsiniz ki, bunlar bizim sözümüzdürler, bunlar bizim səsimizdirlər. Gedə orada deyə İranda sansür yoxdur. Apaçıq. Ay, İranda sansür yoxdur. Bəs ayıq olmalıyıq. Çox rahat onlar film oynamağa başlayacaqlar, amma biz ayıq olmalıyıq. Keçmişlərinə baxaq, indilərinə baxaq. Görək, biz Azərbaycanıq deyənlər vaqən Azərbaycandılar. Ya Azərbaycanı bir qurban payı kimi parçalamaq, ona buna pay vermək istəyirlər. Bir gün nəmsə filan kəsin qapısında, bir gün nəmsə behman kəsin qapısında sülənmək istəyirlər. Azərbaycanın o qədər ağırlığı var, o qədər vüqarı var ki, Azərbaycan bir gün onun qapısında, bir gün onun qapısında sülənməyə ehtiyacı yoxdur. Bu cümləyə diqqət elə. Azərbaycanın o qədər güclü potensiyelləri var, yeraltı, yerüstü potensiyellərindən tutdu ta iyit qəhrəmanlarınaca. Ki, onun bunun qapısında sülənməyə ehtiyacı yoxdur. Bunlara diqqət eləyək. Tamam? Amma indi məsbəy, mənim bu sözlərimdən bir ayrı da sui təfahum, ya demək olar yanlış anlaşma da yarana bilər. Ki, aya biz deyirik ki, Güney Azərbaycan, nəcür deyim, Türk milləti bir nəmsi ayrı millətlərlə işbirliyi aparmasın. Çünki bəzən görürəm, orada burada bu söz deyəndə forən o gəlir qabağa. Əvvələn, işbirliyin tərifi vardır. İşbirliyə gərək də yoxdur. İkincisi bu ki, biz heç zaman deməmişik Azərbaycan qayıtsın evində otursun. İttifaqən o birlər deyiblər, bayaqdan burada təriflədiklər deyiblər. Biz hər zaman demişik ki, bu etirazlarda Azərbaycan da ayaq üstə olmalıdır, öz haqlarını haygırmalıdır. Ələn iki ay yarım da elə bu proqramlarımızda məsbəy, sənlə mən tarixi qoymuşuq qırağa, biz tarixi proqramlarımızı ki, bu gecələr olurdu, tətil eləmişik və etirazlardan danışmışıq. Hələ sanal dünyada paylaşdıqlarımızı qoruram qırağa, ayrı televizyonlar, ayrı medyalar, ayrı müsahibələr, hamısını qoruq qırağa. Elə bu Cünaz TV-də ələn iki ay yarım da elə ikimizdə hər gün demişik ki, bu etirazlara biz qatılmalıyıq. Bəs bunda şübhə yoxdur. Biz belə düşünürük ki, başqa millətlərə gedib nəm dayağam, məsələn filanam, canım başqa millətə fədadır, behmandır. Yox, özüzü küçük, özüzü kiçik fərz eləmək. Buna ehtiyac yoxdur. Siz başqa millətlərlə eyni zamanda mübarizəzi qabağa aparırsınız. Tamam. Sonra ittihad deyəndə ittihadın mənası var. O gün nəmsə biri gəlir, mənə beləsi bir zat yazır, sonra da dalınca deyir ki, bəs qəbul eləyirsən, biz ittihad eləməliyik, müttəhid olmalıyıq farslarla, kürdlərlə filanla. Və bəllidir, bu kəlimə ağzından çıxanda mən görürəm ki, bu adamın yəni bir diplom həddində savadı yoxdur qətən, savadı siyasisi də ki, ibtidai həddində yoxdur. Çünki bu adam ittihadın mənasını bilmir. Yaxşı. Bugün ittihada ehtiyac yoxdur, əlbəttə. Məsud bəy, burasını da deyim, o Türkiyədə deyərlər, könül istər ki, mən də arz eləyərdim. Ki, vaqən biz farslarla, kütlərlə müttəhid ola bilək, elə bir ortaq düşmənə qarşı mübarizə apara bilək. Amma şəraiti yoxdur bu ittihadın. Zaman-zaman da proqramlarımızda danışmışıq. Farslar kəsilən bizi ittihada ha zaman çağırdılar? Bizim şəraitimizi ha zaman əslən rəsmiyyətə tanıdılar, elə mən qəbul elədilər demirəm. O da ki, kürt məsələsi ortadadır, apaçıq ortadadır. Amma bir şey biz başara bilərik. Onlarla həmzəman mübarizəmizi aparıq. Əmələn bu onların da xeyrinədir, bizim də xeyrimizədir. Çünki ortaq düşmənə qarşı əmələn həmzəman mübarizə aparıq qabağa. Bu onların da xeyrinə qurtulur, bizim də xeyrimizə. Heç kimsə də buna müxalif deyil. Bunun adı ittihad da deyil əlbəttə. Çünki ittihadın bir şəraiti vardı yaranması üçün. Və bir o şərait əslən ortada yoxdur. Bəli, o... Bayaqdan 3-4 seydə adını gətirdik proqramda Məsud bəy, bu əmsal-ı Həqqaqpur kimi açıq deyim, maymaqlar hər şəraitdə müttəhid olmağa hazır olarlar. Apaçıq tweet paylaşır və Azərbaycanın torpağını Kürdistana pay verir. Bu adam ya gedə İran International'da orada Azərbaycanın şuarını təhrif eləyə,
Bu adamdan çox rahat onlar iddia edə bilərlər. Çünki bu adam üçün əslən Azərbaycan mənası yoxdur. Bu adam üçün Türk'ün mənası yoxdur ki. Bir cür adamlar fəqət görülmək istəyirlər. Bir cür adamların ürzəsi ustadı bir seri o getdikləri televizyonda deyərdilər, niyə Azərbaycanı sansor eləyirsiniz, boykot eləyirsiniz, niyə Azərbaycanın şuarlarını təhrif eləyirsiniz, niyə yalan xəbərlər Azərbaycandan verirsiniz, niyə Azərbaycanda köçlü dibli, çünki həmin adam hərdən də durur iddia eləyir ki, mən Azərbaycan Milli Hərəkətinin fəalıyam. Bir kəlmə büyünəcən o, bu ibarəti müsahibələrində dilə gətirməyə cürəti var? Yox. Niyə? Çünki oradan çörəyə kəsirlər. Və bir də durbin qabağını almazlar. Azərbaycan Milli Hərəkətinin fəalı, mən o adama deyərəm ki, Azərbaycan milli maraqlarından bir addım səhlidir belə, bir nə cür deyim, dırnaq qədər geri oturmaya. Yeri gələndə o televiziyona da yox deyir. Gəlmirəm televiziyonunuza, gəlsəm şərtim budur. Əgər bunu ürzəz var, başarsaz, adınızı qoyun Azərbaycan milli fəalı. Yoxdur, ya puluna görə gedirsiniz, ya görülmək eşqiz və iştahaz vardı, Azərbaycan milli fəalı adı qoyanda biraz gülməl gəlir də, bağışlar. Məsələn, bir məsələni də bilmirəm, buyurun, sizdən eşidək, mən çox uzun danışdım, amma son dəqiqələrdə bir dənə də məsələ yaddaşı diləmişəm, onu danışacaq, buyurun. Fikir edirəm, yəni bayaqdan o sizin dedikləriniz məsələlərlə mənim burada dilə gətirdiklərim zaten üst-üstə düşürlər. Əsas sözümüz budur, sabahlarımızda cinədə deyirəm, açın heç iş görmürlər, amma oturublar fəqət bir nəfər bir iş görə, bir söz danışa bunlar, içindən min dənə zat çıxardılar. Biz kimsəni dışlamırıq. Son cümlələri deyim, Məsud bəy, sözü verim sizə. Bəlkə istəyirəm, sizin də baxışınızı bu konuda biləm, onun üçün bu cümlə, bu mövzu açdım. Biz kimsəni dışlamırıq. Biz kimsəni Azərbaycançılıqdan qırağa qoymuruq. Amma biz bir söz deyirik. Sən eləyə bilməzsən, həm adını Azərbaycançı qoyasan, həm İrançılıq eləyəsən, kürtçülük eləyəsən, hər iş görəsən, mərd mihənə abadiyin paylaşasan, amma Azərbaycançılıq şuarlarını orada paylaşmayasan. Bizim əsas sözümüz budur. Deyirik, Molevin sözü ilə, Məsud bəy, sözü verirəm sizə və sizin də fikrinizi almaq istəyirəm. Ya olduğun kimi görün, ya görüldüyün kimi ol. Ya vaqən Azərbaycançı ol, ya da ürzən olsun deyicinə, mən Azərbaycançılarla düşmənəm. Ta sabahlamısı min rəncə girə bilməyəsən. Buyur, Məsud bəy. Ümit bəy, bizim ata-babalarımızın bir çox güzəl bir qod yerlə bu haqda bir deyimləri vardı. Deyirlər ki, heç bir əkin əlaqsız olmaz. Əlaq ələfə hərzdə, farsçasında deyim, bilməyənlər də bilsin. Deyirlər, heç bir əkin əlaqsız olmaz. Kənddə yaşayan, ya kənd mühiti ilə tanış olanlar bunu bilirlər. Amma bunun bir dənə başqası, ondan sonra bir başqa da cümlə qurarlar. Yəni, təbiidir, hər bir əkində əlaq olar. Məsələn, buğda əkibsən, buğdanın içində buğdaya yaxın darı da çıxar, başqa bir kürpək otu da çıxar, bir çox əlaqları vardır. Məki otu çıxar, onun yanında o çıxar. Günəbağın əhsən, günəbağın yanınızın şoranı çıxdı, yüzün başqa bir. Yəni, sən əhdirindən başqa bir şeylərdə orada o torpaq yaşadacaqdır. Və toplumda da belədir. Yəni, oradan çıxıram toplumda. Toplumda da əlaq vardır. Zaten Milli Hərəkətin içində də bu alaqları, bu bəyəkdən o alaqlardan söhbət edirik ki, bəli, bunlar vardırlar. Bunlar ailə toxumdur, ailə yerdən gəlibdir, yer gətirib, başqası gətirib əcibdir. Əkin bəl ki, bizim orada məhsulumuzu, bizim oradan aldığımız hasılı çoğulayalar. Ata-babalarımız nə deyil? Deyirlər ki, zamanında, diqqət edin, bura çox mühümdür, zamanında alağın almasan, qədim kərçinlə vurardılar. Toxayla muradə əlaqə alardılar. Burada da gedəndə əlaqə yolardılar. Yəni, kökündən çıxadardılar. İndi dava vurmaya gedib çıxıb da. Məsələn, o əlaqın davası gəlir, davasını vururlar. Deyə amma zamanında, diqqət edin, deyə zamanında bir əkinin əlaqını almasan, o əkin əkin olmaz. Yəni, əlaq edilər çox olar ki, əkini batırar. Və biz, mən özüm görəm, öz gözümlə, məsələn, bu əkinlərin batmasını görmüşəm. Bir nəxoşluq tutubdur, ciddi alınıblar. Onunla xoşluq, məsələn, bir günə baxalım, köçünü qurudukdur. Gəlsən, orada heç bir zalim ruhunu əkibsən, zəhmət əkibsən, suvarıbsan,
ve payız gelecek mesela tohum alacaksan gözü hiç de alabilmeyipsen. Niye? Çünkü önemsemeyipsen əlaqları. İndi de biz milli hərəkətdə kardeşim o məhsuldur, o yerdir ki əhmişik. Zamanında o əlaqları tatmasaq, təyin etməsək. Yani bənzirlə, birbirine de bənzirlər. İlk başta çıxan diyorsan birbirine bənzirlər. Dikkat etməsək, o əlaqı zamanında davasını tapmasaq, onun boğazını kökündən çıxartmasaq, o əkindən əkin olmayacaqdır. Bir zaman görəcək ki, bütün incə əmək sərti 30 ildə milli mücadilə vermişik, alın tərət vermişik, şəhid vermişik. Nə oldu? Bir əlaqlı bir yer oldu, bərbad oldu, məhsulumuz getdi. O səbəblə, kardeşim, zəhmət çəkən insanlar, böyün orada alın tərət tökənlər, ona toxum səpənlər, onu gözətləyənlər, quddan, quşdan, böcəkdən, qoruyanlar, yani bizim onun məhsul zamanı gəlibdir. İndi yani devrim zamanıdır. İstəyirik bir azadlığa yetirək. Buğdamız yetişibdir, dənlər yetişibdir. Biz oturaq öz başına yer gəlsin, sel gəlsin. Yoldan geçsən getdi qoldarı qoparsın geçsin olmaz. Biz onun başında indiyəcən başlamışıq bundan belə başlamalıyıq. Məhəmməd bəy, mən bir dənə də balaca bir olaydan da söhbət edeyim zamanıdır deyirlər. Bu alıqların başqa bir küllüsündən. Geçenlerde mən az Edu, dat az bu eğitim modunda bir web sayt idi Kuzey Azerbaycan'da. Orada bir çok saygın bir hanımla Gülcahan Məmmədov adıyla Güney Azerbaycan'da necə olurdu? Yani bu eğitim məsələsi, Türkçəni necə öyrənməkdir, Azerbaycan'dan necə öyrənməkdir onların deyimle desem. Sorunlar necədir, necə buna qalib gəliriz, neyiz? Mən de biraz xatirələrimdən ona səsini göndərdim. Ve bu yayıldı. Sonra bunu paylaşmıştım da. Facebook'ta da paylaşmıştım. Orada əzayib qərar bir başka bir olay yaşandı. Məsələn birisi geldi dedi ki, ben, ve deyir, uzun zamanı deyir, ha, öyle direktör deyim, hoca deyim, filandı Avrupa'da. Geldi, ağzını açtı gözün gününde ki, siz Azərbaycanı satırsınız, Güney Azərbaycanı satırsınız. Niye kardeşim satırsınız? Siz geri Azərbaycan Cumhuriyeti adamlarıyla, onların web saytlarıyla, onların televizyonlarıyla, yani qəsdi bu da, heç gerek danışmayasınız, heç müzakirə eləmiyiz, heç onlara yaxın düşmüyasınız. Niyə? Çünkü onlar bizim yanımızda deyil. Kardeşim, niye yanımızda deyil? Bizim yanımızda, onlar bizim kardeşimizdir da. Qanımız birdir, kökümüz birdir, soyumuz birdir, sevgimiz birdir, toprağımız birdir, bayrağımız birdir. Necə yani olmaz ha? Yox, imkanı yoxdur. Bu, kırmızı xattır. Herkes Kuzey Azərbaycanın mediasına, saytlarına, adamlarına danışsa, Güney Azərbaycan düşmanıdır. Bax hala. Məhəmməd bəy, burada təzə verəcəm alaqda. Ha, bəlkə bunu sən hiç duymamışsın. İndi Quzeylisi, mən özüm getdim. Bu adamın psixoloji anlamında belə uşaq da deyil. Deyirəm, hocadır, çox bilmiş adamdır. Bəli, gerçekten de. Döktürdü uzun zamandır. 70-ci yaşı da vardı. Çevrəsi vardı adam. Ama illa billah ki, bizim Türkçemiz de doğal düzgün yaza bilmir. Ha. Ne öyle bilir, ne öyle bilir. Ama biz okuyanda ben hissedirim de bu ne deyir. Ama sözü ne de? Bu birleşmeye düşmandır. Bu da təzə vericindir. Ha. Bölünləri Kuzey, Güney, Azərbaycan Güney, Kuzey yoxdur. Birleşirlər, birleşmeye gedirik və birleşəcəyik. Bunu da kıskananlar, buna da nöxoş olanlar vardı. Nöxoş özü dörtüldü ha. Nöxoş özü dörtüldü, belə düşünün. Elə ki, o nöxoşlardan yerine dörtülü yok. Bu dörtülü özü nöxoşdu. Yani, təzə verəcək nənə nöxoşla çıxacaqdı ortaya, belli değil. Yani bizle Türkiyənin arasında necə fasıda koysunlar, bir tür nöxoşlar var, hocalar var. Təşkilatlı adamlar var. Kuzeyin, Güneyin birləşməsində necə nöxoşlarınızı sancılanacaqlar, bu tip adamlar da vardı. Biz ilə, baba o deyirlər, hər kəsinlə biz dostluq eləsək, biz bir-birimizlə dostluq eləsək, bizi neçə yerə verəcəklər, solcu eləyəcəklər, sağcı eləyəcəklər, bir-birinə düşmən söz, yani hər kəs deyirlər, milli hərəkətə saldırırlar. Bunun bir dənə, yenə də böyle bir söz deyəcəyim. Bunun bir dənə göstərgəsi var. Biz zayıf olsaydık, bizi hiç görməzdilər. Eğer bu kadar pas opozisyonu, bu kadar televizyonları bizi sansur edilir, bizim adımızı dile getirmir, bir de Kürt meselesi alama adama yerden göre kışkırırlar, bağırırlar, fərqli fərqli zaviyelerden bunu mübahisəyə qoyurlar. Bəli, bizde olan öylərləri, bizde olan şuarları heç birinin üstünde dayanmırlar, gündeme getirmirlər. Səbəbi budur ki, biz yüzlüyük.
Ama tənqid yeri de budur ki, biz özümüz bu cüzdə vaqif deyilik. Biz hələ bu iletişimin bilməmişik ne kadar cüzdüyük. Hələ bilməmişik niye bu kadar saldırırlar. Bir zaman da düşünməliyik ki, bizim cüzdü olduğumuzda saldırırlar. Biz onların gözünü ciyirik bak. Ama öyle öz gözümüzde görünmürük. Azalim müxtası da budur. İnanıq gerek bu cüzdə. Məhməd Bey, mən sözü verin, bilməm ne kadar kalır vaxtdan, verim sizə. Değerli izleyiciler, son sözüm böyle olsun. Biz güclüyük. Biz güclüyük ama o gücümüze inanabilmemişik hele. Bu akin, bu çalışma, bu alındarı tövmüşük milli hareket bizim hareketimizdir. Halimizin hareketidir. Sağsın solsun hareketi. Ona bile düşmançı veren, onun bunun pazarında bu gordiyle bizi götürüp orada ucuz metaya satanlar olsun, gelecekler, gidecekler. Bunların hangisine kalıp gelmek gücü bizde vardı. Bu potansiyel bizde vardı. Bunu boşu boşuna demirəm. Bunu düşmanların gözünde okuyuram. Bize olan nifrətindən, bize olan kinindən, bize sütlü akşama oturup bize bername töktüklerinden yerlidir biz ne kadar güclüyük. Ama elə deyək güclüyük. Sonra ellerimizi kullanırsa bak yanımıza deyək ki, hə, güclüyük da. Biz bunu kazanacağız. Yok. Bunu elə ihmal qaldıq. Məhməd bəyin sözünə qayıdıram. Çok değerli bir sözdür. Gözlerimizi dörd açmalıyıq. Necə ki düşmənlərimizi bəyətdən danışır, tanımalıyıq, bu alaqları tanımalıyıq və əkimimizdən qoparmalıyıq. Yoldaşlarımızda, fikirdaşlarımızda, qurğula verən adamları da tanımalıyıq, tapmalıyıq, yığmalıyıq, qonşuda, tanışda, famildə, öğrenci zamanımızdan, askerlik zamanımızdan, iş yerinden, herkes alanında bir adamlar vardı. Bazı evvelden seven adamlar da bilirsiniz. Sağlığın zihninizde bir tane yukarı deyirler, defterde götürün, yazın, bu adamlarla bir selamlaşın, bugünkü durumları bir analiz edin, görün, nəbzi necədir, sizinle ne hem fikirdir, bir araya gelmeye, bir noktaları, ortak noktaları kapmağa. Buna deyirler, organize olmak. Buna deyirler, kritik zamanda düşmənə saldıranda qol qola vermək və bu düşmənləri əzib keçəcək. Məhməd Bey, 2-3 dəqiqə son dəqiqələrdə sizin, biləyəm ki, söz qalırdı, sizin olsun, buyurun, sizdən eşidək. Məhsud Bey, mən son olaraq eyni halda ki, siz də cəlib nöqtələrə işarə elədiniz, bir daha mən də deyirəm, bünnəmsi öz aralarında bir-birleriyle rabitə qurmalıdırlar, bir-birleriyle o təşkilat kimi, yani bir demək olar o virusi şəbəkələr kimi irtibatda olmalıdırlar, bir-birlerinin yanında olmalıdırlar. Ölkünlərdə, məsələ, elə Xoy şəhərindən mən bir dənə video gördüm, orada azadlıq, ədalət, milli hükumet səsləyəndə bir 5-6 nəfər vardı. Bir sayasan elə 10 nəfər ancaq olarlar, səslərdən məllidir da. Başlayırlar o fışqıraq çalmağa, qışqırmağa ki, bunların səsi bata. Və bunlar da səslərin kəsirlər, da onlar üçün şuarı dəyişirlər. Amma onlar o şuarı verəndə, bunlar da onların şuarını tikrar edirlər. Yaxşı, yox, baxın, bu bəlli olur, qarşı tərəf planla gəlib meydana. Orada o cəmaat ki, xiyabandadılar, o cəmaati yönəldən 10-15 nəfərdir. İndi bu 10-15 nəfər, sən susanda o bir 10-15 nəfəri yönəldəcəkdir. Yəni, bəlli ki, onlar ki, gəliblər, deyirlərdən canən fədai İran, ki, geçsinlər, mən arz edirəm, nə qədər tez bu arzularına çatsınlar, geçsinlər İrana canlarını da fəda eləsinlər və biz də sevinərik elə onların canları İran yolunda fəda olsun. Amma, bizimle yaxşıdırlar, mən məhdədir. Ha, yo, vaqiyyatı, o arz edir, da, o da, ben de arz edirəm, o da arzısına çatsın, İran üçün canı fəda olsun tezliyinlə. O ayrı məsələdir. Amma mən burada əziz millətçi dostlarımıza səslənirəm. Mən o videoya neçə seyirlər baxmışam. Onlar ki, şuarı dəyişirlər ilə millətçilər qədər ancaq vardılar. Qalan o sıradan adli insanlardılar. Yaxçı, siz niyə izin verirsiniz? Onlar fışqıraq çalasın, sizin şuarınızı dəyişələr. Amma onlar şuar verəndə siz ən azı susasız ki, onların səsi eşidilər. Siz də həman işi görə bilərsiniz. Siz də onun səsini kəsə bilərsiniz. Mən bundan qorxmuram. Amma Məsud bəy, siz də bu proqramda dediniz, mən də bu proqramda dedim. Bu xəmir çox su aparacaqdır. Biz bu olaylardan daha böyüğünü 57-nin İnqilabında görmüşük, orada da görmüşük ki, gəlib məsələn nələr oldu və sonra nələr oldu. Biz onlar
tarix oxumayıblar, biz tarix oxumuşuq, biz bilirik nə nəsidir. Biz cinə də onlara deyirik, sən bir gün Azərbaycanda yaşayırsan. Azərbaycanı düşünün və gəlin, mən demirəm, hamınız türkçü olun. Yox, Azərbaycanda biri də solcu olar, biri. Əslən, türkçülüyü ilə solculuğu bir üz-üzə qərar vermək zaten iştibahdır. Yəni, solculuğun qabağında sən liberalizmdən danışmalısan. Nə nasionalizmdən. Bunlar da bir oyunbazlıqlardır ki, bizdə yaranıbdır, yaxşı. Əvvələ, işim ondan yoxdur. Azərbaycanı düşünən hər kimsə olur olsun, biz onu Azərbaycançılıq çərçivəsində dəyərləndiririk. Bunun biri türkçü ola bilər, bayaq dediyim kimi, biri feminist ola bilər, biri solcu ola bilər, biri hər nə mənə olur olsun, amma Azərbaycanı başqa yerlərə yem eləyən, pay verən, bir gün onun qapısında sülənən, bir gün bunun qapısında sülənənlər də bilsinlər ki, sabahlamısı cavablarını elə Azərbaycan millətindən alacaqlar. 120 il mücadilə verən bir millət, bir daha gəlib Farsın qapısında, filənkəsin qapısında kölə olmaz. Bu açıq, mən son cümləni də deyim, Məsud bəy, bilirəm zaman qurtulubdur. Vəli söz vermişdim televizyonda da dilə gətirəm. Hərçən bu neçə gün ilə az çox yayınlanıbdır. Mən özəlliklə burada səslənirəm Avropada yaşamaqda olan Güney Azərbaycanlı, Quzey Azərbaycanlı və Türkiyədən Avropada yaşayan demək olar qardaşlarımıza, hamısına buradan səslənirəm. İki gün sonra, yəni bu gün ayın 22-sidir, əgər iştibah eləməsəm, iki gün sonra olacaqdır ayın 24-ü. İki gün sonra olacaq ayın 24-ü, Azərbaycanda noyabr deyirlər, Türkiyədə Qasım deyirlər və İngilis səsdə november olur da, işim yoxumdur bundan, Suis ölkəsində ya İsveçrə ölkəsində bir toplantı olacaqdır Güney Azərbaycan türkləri, demək olar İnsan Haqları Təşkilatının, ya Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları 35-ci konferansının önündə mücəvviz alıblar saat 12-dən saat 13-əcən Cinədə deyirəm, Jenevrədə. Və adresini də deyirəm mən burada, icazə əzlə birləsə son cümlələr olaraq, Jenevrədə demək olar Palace Do Nations ya elə həman olur qəsr ya sərayi millət ha, farsçası nə edirsək, ya məsələn Palace ki zaten qəsr idi, Nations ya Nations millətlərdir, sonra Plaç 12-11 adresinə cəndə deyirəm. Burada Güney Azərbaycan türkləri öz səslərini səsləndirəcəklər. Çünki o konferansda İranda insan haqları söz konusu olacaqdır. Öz də başqa millətlərdən ayrı zamana mücəvviz alıblar. 11-cinə deyirəm, 12 ilə 13 arasına mücəvviz alıblar. Həm Güneyli, həm Quzeyli və həm Türkiyədən Avropada yaşayan qardaşlarımızın hamısına səslənirəm. Orada hazır olsunlar, Güney Azərbaycan türklərini müdafiə eləsinlər, savunsunlar. Zaman-zaman Güney Azərbaycan türkləri istər Qarabağ savaşı olsun, istər Türkiyənin bu terrorla mücadilə operasyonları olsun, Güney Azərbaycan türkləri zaman-zamanla Quzeyə və Quzey Azərbaycana və Türkiyəyə dəstəklərini veriblər, zaman-zaman bunların yanında olduqlarını dilə gətiriblər. Biz gözləyirik ki, Avropada da buna şahid olaq, onlar da Güneyin səsi olsunlar. Çox sağ olun, Məsud bəy. Bilirəm zamanı hətta açdıq da, bəlkə bir iki kəlmənlə siz sağollaşasınız və qala bir də cümax şamı hörmətli izləyicilərimizin qulluğunda olaq. Çox sağ ol. O bildiriyə də gerçəkdən də eşidib duyanlar mütləqa milli görəvi olsunlar. İstər fərq eləmir. Onların içində türkəmən olar, qaşqayı türklərin olar, hər kim olur. Tüylüq bir qodiyyələr sevgisi içində olan insanlar bu şeydə toplantıda olmaqları doğrudan da çox gözəl olar. Biz də öz haqlarımızı səsləndirmək ilə müəzzəfə. Dəyərli izləyicilər, burada da bu proqram başa çatır. Gələn görüşə kimi sağ qalın, səlamət yaşayın.